Müdafiye Nazirliği'nin Menzil İstismar İdaresi'nin sabık reisi Fikret Mirzayev'in cinayet işi üzere mahkeme prosesi devam ettirilir. Bakı Hərbi Məhkəməsində hakim Cemal Ramazanov'un sədrliyi keçirilen prosesdə təqsirləndirilən şəxsin vəkili İntiqam Hacıyev məhkəmənin qapalı keçirilməsiylə bağlı vəsadət verib. O bildirib ki, bu işdə dövlət sirri təşkil edən məsələlər var və ifadələr var. Prokuror isə vəsadətin əsassız olduğunu, cinayət işinin də dövlət sirri təşkil edən ifadələrin olmadığını qeyd edib. Hakim cinayət işinin mülki məsələlərdən ibarət olduğunu bildirərək vəsadəti təmin etməyib. Prosesdə şahid qismində Rəhim Laçınov ifadə verib, şahid bildirib ki, Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin əsaslı təmir bölməsinin rəisi olub. İcraata götürülən işlərin icrasına nəzarət edirdim. Tapşırıqları Fikrət Mirzəyevdən almışam. Bölmə rəisi kimi Fikrət Mirzəyevə tabi olmuşam. İstintaqda verdiyim ifadələri təsdiqləyirəm, deyə Rəhim Laçınov qeyd edib. Prokurorun suallarını cavablandıran bölmə rəisi deyib ki, təmir və tikinti işləri ilə bağlı bağlanan müqavilələrdə qiymətlər şişirdilib. Həmin şişirdilmiş rəqəmlər şirkət nümayəndələri tərəfindən nağdlaşdırılaraq geri qaytarılıb, pullar Fikrət müəllimə verilirdi. Onun işdə başı qarışıq olan zaman şirkət nümayəndələri mənimlə görüşüb və pulları verirdi. Mən də həmin pulları Fikrət Mirzəyevə çatdırmışam. Pulların nə qədər olduğundan xəbərim olmayıb. Gələn pulları Nazirliyin Büdcə və Maliyyə İdarəsinin sabiq rəisi Nizami Məmmədova çatdığını eşitmişəm. Amma kimə nə qədər pul aldığından xəbərim yoxdur. Lakin bəzi pulların müəyyən hissəsini idarənin bölmələri tərəfindən bölüşdürülüb. Fikrət Mirzəyev mənə də pullar verib. Lakin həmin pulların miqdarını xatırlamıram, deyə şahid ifadəsində göstərib. Təqsirlənən şəxsin ifadəsi şahidin ifadəsinə münasibət bildirərək deyib ki, pulların kimə getməsindən Rəhim Laçınovun xəbəri vardı. Şahid istintaqda verdiği ifadəsində bildirib ki, şirkətdən gələn pulların 15%-i sabiq qərargah rəisi Nəcməddin Sadıqova, 5%, 3%-i Nizami Məmmədova, 3%-i Fikrət Mirzəyevə çatıb. Rəhim Laçınov buna münasibət bildirərkən deyib ki, istintaqda Fikrət Mirzəyevin verdiği ifadələrdə bu rəqəmləri görüb, bu səbəbdən elə deyib. Təqsirləndirilən Fikrət Mirzəyev isə şahidin ondan bir gün qabaq istintaqda ifadə verdiyini dilə gətirib. Daha sonra prosesdə Nazirliyin Büdcə və Maliyyə İdarəsinin sabiq rəisi general-mayor Nizami Məmmədov şahid qismində danışıb. Şahid bu iş üzrə ittihamla razı olmadığını, Fikrət Mirzəyevin ona pul vermədiyini deyib. Ümumiyyətlə, Mənzil İstismar İdarəsinin mənə aidiyyəti və tabeliyi olmayıb. Fikrət Mirzəyevin idarə rəisi kimi tanımışam. Mənə heç zaman pul verməyib. İstintaqda bu barədə ifadə vermişəm. Üzləşmişik. Güya ki, 3 epizod üzrə mənə Fikrət Mirzəyev tərəfindən 369 min manat pul verilib. Bir də ki, mən firmalara ayrılan pulların vaxtı-vaxtı köçürülməsi ilə bağlı gəlirdən 3% almışam. Bu belə deyil. Onların idarəsinin öz maliyyə işçisi olub, pulları Maliyyə Nazirliyindən birbaşa alıblar. Lakin bir satın almalarla bağlı məsələlərdə bizim idarəyə pul ayrılıb. O da əvvəldən ayrılan simetə əsasında həyata keçirilib. İstintaq vaxtı mən Fikrət Mirzəyevə kömək etmək istəmişəm. Amma gələn pulların mənə 3%-i çatmayıb, deyə general ifadəsində göstərib. Təqsirlənən şəxs replika hüququndan istifadə edərək deyib ki, Nizami Məmmədov pulları verib.
Deyirçi pullar Maliye Naziri tərəfindən birbaşa bizim idarəyə köçürülüb. Lakin özü də yaxşı bilir ki, 2019-cu ilə qədər bizə ayrılan pulları büdcə və maliyyə idarəsi köçürüb. 2019-cu ildən sonra birbaşa Maliyyə Nazirliyi tərəfindən ödənilib. Biz istintaq zamanı da dövlətə dəymiş zərərin ödənilməsi ilə bağlı qərar qəbul etdik. Mən mənə çatan pulları ödəmişəm. Biz kişiyik. Kiməsə şər atmaq bizə yaraşmaz, deyə Fikrət Mirzəyev ifadəsində göstərib. Daha sonra prosesdə zərər çəkmiş şəxs qismində tanınan Maliyyə Nazirliyinin nümayəndəsi çıxış edərək dövlətə dəymiş ziyanın tam ödənilməsini tələb edib. Məhkəmə prosesi oktyabrın 9-unda davam edəcək. Qeyd edək ki, Maliyyə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi Fikrət Mirzəyevin 2022-ci ildə saxlanılıb, bu cinayət işi üzrə dəymiş ziyan 3 milyon 380 manatdır. Ona cinayət məcəlləsinin 179.4 və 313-cü maddələri ilə ittiham verilib. Ötən məhkəmə prosesində ifadə verən Fikrət Mirzəyev özünü qismən təqsirli bilib. Bildirib ki, ona 111 min manat pul çatıb, həmin məbləğdə istintaq dövründə ödəyib.